Hər kəsdən xahişimiz kanalımızı like edək və abunə olaq. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan NATO zirvəsindən sonra bugün Azərbaycana 2 günlük səfərə gəlir. Artıq səfər proqramı məlumdur. Qardaş ölkənin rəhbərinin Prezident İlham Əliyevlə Şuşada mühüm tarixi görüşü başlayacaq. Əsas danışıqlar da orada mədəniyyət paytaxtımızda gözlənilir. Sonuncu məqamın özü elə rəmzi məna daşıyıb. Ən əvvəl Qarabağın Şuşanın bir daha yad əllərə keçməsinə imkan verilməyəcəyi anlamına gəlir. Qar günlərdə də sevincli durumlarda da bir millətin iki dövlətinin daim yanaşı addımlayacağı barədə regiona dünyaya ismarış xarakteri daşıyır. Yəni çaqqal kaftarlar görəşən türkülər gözlərini qədim türk yurdu Qarabağdan Şuşadan bir dəfəlik çəksinlər. Boşuna gözləməsinlər. Ondansa nə qədər gec deyil bölgədəki yeni reallıqla qeyri-şərtsiz razılaşıb Bakı və Ankaranın təklif elədiyi əməkdaşlıq formatını yol xəritəsini qəbul eləsinlərin əvvəl elə öz maraqları naminə. Çünki bu fürsət sabah olmaya bilər. Türkiyə və Azərbaycan heç kəsə əməkdaşlıq üçün yalvaran deyil. Buna ən çox ehtiyacı olan acından ölən diz üstə çökən Ermənistandır, onun bədbəxt xalqıdır. Türkiyə-Azərbaycan qardaşlığı bölgədə sülh və rifahın təməlidir. Azərbaycan Qarabağda tarixi bir zəfərə imza atıb 30 illik işğala son qoyub. Bu zəfər bölgədə davamlı sülhün də əsasını qoyub. Bu sözləri Avropa və Azərbaycana səfərdən öncə keçirilən mətbuat konfransında Erdoğan deyib. Ermənistanda daxili siyasi maraqlara görə bu sülhə xələl gətirilməsinin arzu edilməz olduğunu vurğulayan Türkiyə lideri keçən il 10 dekabrda Bakıda zəfər paradını Azərbaycanın haqlı uğurunu izlədiyini xatırladı. Bu dəfə zəfərin qazanıldığı torpaqlara səfər edəcəyəm. Qardaşım İlham Əliyevlə birlikdə Azərbaycanın mədəniyyət paytaxtı elan edilmiş, Türk dünyası üçün də tarixi şəxsiyyətlər yetişdirilmiş Şuşanı ziyarət edəcəyik. Şuşada iki tərəfli görüşlər keçirəcək qardaşım İlham Əliyevlə birgə iki ölkə arasında əməkdaşlığın inkişaf imkanlarını müzakirə edəcəyik. 16 iyunda isə Bakıda Avropa Futbol Çempionatının seçmə qrup oyunları çərçivəsində Türkiyə komandasının Bakıda oyununu qardaşım İlham Əliyevlə birgə izləyəcəyik. Onu da qeyd edək ki, iyunun 16-sında Milli Məclisin növbədən kənar sessiyasının xüsusi iclası keçiriləcək və iclasda Erdoğan çıxış edəcək. Bu, yəqin ki, Şuşadan qayıtdıqdan sonra olacaq. Bir sözlə, bölgə və dünyanın diqqətində olacağı şübhə doğurmayan olduqca önəmli mesajlarla zəngin, ən başlıcası iki qardaş dövlətin ortaq siyasi diplomatik və vazkeçilməz hərbi gücünün dünyaya növbəti dəfə nümayiş etdirəcək bir ziyarət gözlənilir. Erdoğanın bu dəfəki səfəri şübhəsiz böyük səfəri daşlaşdıracaq, hətta regionun taleyini dəyişə bilən bir ziyarət olacaq. Onu da unutmayaq ki, Türkiyə Prezidenti Biden ilə görüşdən dərhal sonra ölkəmizə təşrif buyuracaq. Odur ki, tarixi ziyarətdən ən böyük dərsi ilk növbədə parlament seçkiləri ərəfəsində olan məğlub Ermənistan çıxarmalıdır. Haradakı hələ də ağılsız erməni siyasətçiləri revanşist ünsürlər bəlkə də qaytardılar xülyası ilə yaşayır. Hətta Şuşanın qaytarmaq planları qururlar. Sabiq prezident Xocalı hərbi canisi Robert Köçəryan kimi. Belə ki, seçkilərə daşınaqlarla birgə Hayastan bloku ilə qatılan bu həyasız seçicilərinə ağla sığmaz vədlər verməkdə davam edir. Bu dəfə o Hadrutu qaytaracağına böyük ölçüdə ümid etdiyini bildirib. Dilicanda seçicilərlə görüşdə Köçəryan iddia edib ki, Şuşanın da qaydacağına qismən inanır. Onun argumenti isə belədir. Keçmiş və 1991-ci ildə Azərbaycan parlamentinin qərarı ilə ləğv edilən Dağlıq Qarabağ Muxtar vilayətinin sərhədinin bərpası ilə bu mümkündür. Köçəryana görə bu proses 2 il vaxt ala bilər, ancaq belə ciddi danışıqlar üçün müttəfiqlərlə əlaqələri bərpa etmək lazımdır. Bunun ardınca siz görəcəksiniz ki, bu məsələnin həlli mümkündür. Bu məsələni məndən yaxşı heç kim həll edə bilməz deyə seçicilərin saqqızını oğurlamağa çalışan Xocalı canisi sarsaqlayıb. Köçəryan davamında Rusiyadakı erməni biznesmenlərlə danışıqlar apardığını, ermənilərin Qarabağa köçürülməsi üçün tikinti işləri görəcəyini də vəd edib. O bildirib ki, bu işə Hayastan fondundan 100 milyon dolar ayrıla və kəndlər böyüdülə çoxsaylı evlər tikilə bilər. Göründüyü kimi Köçəryan revanşist iddialarla seçkiyə girib və öz xalqını yeni uçuruma aparan vədlər verməklə məşğuldur. İşğalı davam etdirməyə çalışan Xocalı hərbi canisi yeni reallıqları qəbul etməməklə faktik olaraq Ermənistanın bir dövlət kimi varlığını da sual altına qoyur. Çünki o, hələ də Türkiyənin artıq regionda olduğunu, Azərbaycanın Qafqazın ən qüdrətli və açar dövlətinə çevrildiyini və Rusiyanın Putinin simasında Bakı ilə strateji tərəfdaşlıq əlaqələrinə malik olduğunu dərk etmir. Lakin siyasətçidən çox quldurbaş kəsən kimi danışan bu kriminal ünsürün reytingi ölkədə heç 24%-i də çatmır. Hər necə olmasa əksər ermənilər, yəni 76%-lik toplum onun erməni xalqına xoşbəxtlik deyil bəlar gətirdiyini, verdiyi vədlərin puç olduğunun yaxşı fərqindədirlər. Əks halda Köçəryan dərhal seçki marafonunun favoritinə çevrilərdi. Ən önəmlisi Erdoğan və Əliyevin sabahkı tarixi Şuşa ziyarəti orada əldə olunacaq və imzalanacaq tarixi anlaşmalar 100% Köçəryan kimi avanturistlər müharibə partiyası üçün soyuq duş effekti yaradacaq, onların bazarını həmişəlik bağlayacaq.
Onların reallıqdan nə qədər uzaq, xəstə, axmaq və təhlükəli məxluq olduqlarına və artıq əl-ayağa dolaşdıqlarına güzgü tutmaqla seçki ərəfəsində olan erməni cəmiyyətinə də əyani göstərəcək. Bundan sonrası ermənilərin öz işidir. Daha doğrusu onların seçimidir. Erməni xalqı bir daha fəlakət yaşamaq istəmirsə, o zaman təcili şəkildə köçəryanlarla bütövlükdə Qarabağ klanı ilə Müharibə Partiyası ilə yolunu ayırmalı, 20 iyunda onlara layiq olduqları yeri göstərməlidir. Göstərəkmi? Ümid edək ki, Erdoğanın Şuşa ziyarəti erməniləri daha ayıq seçim eləməyə kökləyəcək. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyan başnazir səlahiyyətlərini icra edən Nikol Paşinyanı ölkəni vətəndaş müharibəsinə sürükləməkdə ittiham edib. O öz tərəfdarları qarşısında çıxışında Sarkisyan Paşinyanı provokasiyada günahlandırıb. Bu adam açıq şəkildə deyir ki, əgər 60% səs toplamasam problem yaranacaq. O nə istəyir, onu da edir. Siz görürsünüz, onun əlində nə var Sarkisyan Paşinyanın əlində çəkiclə çıxış etməsinə işarə edərək deyib. Sarkisyanın sözlərinə görə bu çəkicin kim üçün olduğunu müəyyən etmək lazımdır. Hər şeyi gördük müharibədə məğlubiyyəti, minlərlə gəncin ölümünü. Nə qaldı? Yalnız vətəndaş müharibəsi. Qoy bunu da göstərsin. Qeyd edək ki, Ermənistanda 20 iyuna təyin edilən seçkilərlə bağlı təbliğat qarşıdurmalar, təhqirlər və ağır ittihamlarla müşayiət olunur. Fransa və Böyük Britaniya arasında strateji məqsədlərin ayrıldığı üzə çıxdı. İlk növbədə London və eyni zamanda Vaşinqton NATO-da Parisin deyil, Ankaranın Afrika, Yaxın Şərq, Cənubi Qafqaz regionlarında güclənməsinə dəstək verəcəklər. Publika az xəbər verir ki, bu sözləri Bakı Politologlar Klubunun sədri Zaur Məmmədov deyib. NATO sammiti haqqında fikirlərini dilə gətirən politoloq qeyd edib ki, ABŞ və Türkiyə ümumi mövzularda razılığa gəlib. ABŞ və Türkiyə arasında son illər müzakirə mövzusu olan 400 məsələsi aradan qalxmadı. O cümlədən Rəcəb Tayyib Ərdoğan çıxışında Kürt terrorçularına dəstəkdən məmnun olmadığını qeyd etdi. Bu isə o deməkdir ki, tərəflər bir-birinə qarşı təzyiq kartlarından istifadə edəcəklər. Lakin ümumi mövzularda razılığa gəlinib. Vaşinqton öz aləmində Pekinə qarşı Mərkəzi Asiyada ən uğurlu ola biləcək Ankara kartından istifadə etmək istəyir. Kabul hava limanının Türk hərbçilərinə verilməsi Türkiyənin Pakistan və Türk dilli dövlətlərlə hərbi siyasi anlaşmaları hələ başlanğıcıdır. Türkiyənin isə əsas məqsədi Çinə qarşı mübarizə deyil. Ankara Turan coğrafiyasında hərbi siyasi və iqtisadi cəhətdən möhkəmlənmək niyyətindədir. NATO üçün indi ən böyük təhlükə Çindir. İqtisadi baxımdan Pekinə qarşı davranış məsələsində fikir ayrılıqları var. Çinə qarşı ən qətiyyətli mövqeyini ABŞ özü nümayiş etdirməlidir. Ukrayna və Gürcüstanın quruma daxil olması üçün 2023-2024-cü illər göstərilir. Vladimir Putinin də cavabı onu göstərir ki, NATO-nun genişlənməsi Rusiyanın da genişlənməsinə gətirib çıxaracaq. Bu isə hazırda bizim region üçün əlavə çağırışlar deməkdir.